Birləşmiş Ərəb Əmirlikləri COVID-19 infeksiyasının yayılmasının qarşısının alınması üzrə səyləri dəstəkləmək üçün Azərbaycana təyər ilə 11 tondan çox dərman göndərib. Yardımın çatdırılmasını şərh edən Birləşmiş Ərəb Əmirliklərinin Azərbaycandakı səfiri Məhəmməd Əhməd Əlqubayisi iki ölkə arasındakı əlaqələrin bir çox sahələrdə əhəmiyyətli dərəcədə tərəqqi etdiyini bildirib. O, bu əlaqələrin möhkəmlənməsində iki ölkə rəhbərliyinin rolunu xüsusi qeyd edib. Səfir onu da əlavə edib ki, bu gün tibbi yardım üçün təyərlərin göndərilməsi Birləşmiş Ərəb Əmirlik rəhbərliyinin müxtəlif ölkələrdə, xüsusən də dünyanın pandemiya ilə mübarizədə qarşı-qarşıya qaldığı çətinliklər fonunda dost ölkələrə dəstəy verici yanaşmasının sübutudur. Qeyd edək ki, Birləşmiş Ərəb Əmirlik bu günə qədər 67 ölkəyə 946 tondan çox yardım göstərib.